Bismillahirrahmanirrahim. Kâle Rasûl sallallahu aleyhi ve âlihi ve sellem inne ecveden nas men cade bi nefsihi ve malihi fi sebilillah. Salam aziz mümin bazı kardeşler. Her vaktiniz hayır olsun. Ulduzlar programını size takdim ediyoruz. Seher Beynelkal telekanalından Ramazan ayının 7. günü ve demek olar azana kalan bir neçe dəqiqədən öncə bu proqrama baxırsınız. İran İslam Respublikasının Səhər telekanalından bu proqram canlı şəkildə sizə təqdim olunur və bir töhfədir siz əziz mümin bazı qardaşlara. Proqramı bir rəvayətlə başlayırıq. O da Peyğəmbər sallallahu aleyhi və alihi və səlləmdəndir. Həzrəti Rəsul sallallahu aleyhi və alihi və səlləm buyururlar. İnsanların ən səxavətlisi o kəsdir ki, canı ilə və yaxud malı ilə Allah yolunda xərcləyir və canını Allah yolunda fəda edir. Sizdən dəvət edirəm, günün axır dəqiqələrində bir daha günün duasını birlikdə zümzümə edək. Buyurun. Allahumma a'inni fiha ala siyamihi wa qiyamihi wa jannibni fiha min hafawatihi wa athamihi wa arzuqni fiha ذكرك بدوامه بتوفيقك يا هادي المضلين Ey Allah, mənə bu günün oruc və başqa yaxşı əməllərini etməyə kömək et. Və belə bir gündə məni bu günün büdrəmək və günahlarından uzaq et. Ey yol itirənlərə yol göstərən, bu gün məni öz köməyimlə səni daimi yad etməyə müvəffəq et. Amin ya Rabbəl aləmin. Əziz tamaşaçılar, bu video sujet ki sizə təqdim olundu. Məşhur incəsənət xadimi Cənab Rasim Balayevin səsi ilə səsləndirilib. Duaların mənası ona can sağlığı arzu edirik və minnətdarıq ki bunu oxuyublar və bizim demək olar şəbəkiyə, bizim kanala bunu töhfə ediblər, hədiyə ediblər. Ulduzlar proqramı necə ki bilirsiniz, hər gün proqramda bir hissə və bir bölmə beynəlxalq Quran yarışlarından ki, İran İslam Respublikasında hər il keçirilir. Bir əziz qari yaxud hafiz ilə Quran əzbərləyənlə həm söhbət oluruq və onlardan bir hissə parça sizə təqdim edirik. Bir əziz qardaşımız var, Osmanov Bolqaristandan ki, onunla söhbətimizin birinci hissəsinə qulaq asmışdır. İkinci hissəsini bugün sizə təqdim edirik. Sizdən dəvət edirəm, ona baxarsınız. Bunu da qeyd edim ki, İran İslam Respublikasının üfüqü ilə neçə saniyədən sonra Tehran şəhərində, Qum şəhərində və bir çox şəhərlərdə ki, bizim tamaşaçımız var, azan deyilir. Oruç namazınızın qabul olmasını Allahdan diləyirəm və arzu edirəm. Buyur. Bulgaristan'dan geliyorum. Adım Osman Osmanov. 33 yaşındayım. Kendim evliyim, çocuklarım var. Kur'an en önce insanın gönlündeki rahatlığı bahseder. Yani insanın nasıl gücü, nasıl vücudu varsa öyle de ruhu da vardır. Ruhunun mutluluğunu sağlar en önde. İkincisi Kur'an dünyada insanlara yardım eder. Aile kurusun. Ondan sonra ailede adaletlik olsun.
Ondan sonra baba ve anne saygıyı sağlar. Kur'an diyor ki çocuklara, anne ve babaya uf bile demeyin. Yani ne için? Biz Bulgaristan'da görüyoruz. Kimde Kur'an varsa anne ve babayı atmıyor sokaklara. Onu kucaklıyor ömrünün sonuna kadar. Gayrimüslimler ise anne ve babayı bırakır bir evde, bakıcı var orada, o onunla ilgilenmiyor. Halbuki Kur'an ona günah diyor. Yapma öyle, çünkü yarın öbür gün seninle aynısını yapılır. Kur'an bence en çok dünyada hayatın rahat yaşanması için etki verir. Şimdi biz Kur'an'ı belki yanlış anlıyoruz. Bazılar diyor Kur'an'da hep yasak var, bazılar diyor Kur'an'da hep emir var. Yok, Kur'an'da özgürlük var. Allah ne demiş? Allah ne demiş? Kim isterse inansın, kim isterse inanmasın. La ikraha fiddin. Dinde zorlama yoktur. Yani insanlara dini zorlayıcı bir etken olarak anlatmayalım. Din gönül demek. Son zamanlarda bizde din adamı denmez. Yani dinin adamı denmez. Gönlün adamı denir. Yani din gönüldür. Kur'an gönüldür. Şimdi biz böyle bir baskı yaparsak o zaman insanları serbestlikten çekiyoruz ve zorluklarla yaşatıyoruz. Halbuki Allah istemez böyle. Ne diyor? Kimin imkanı varsa hacca gitsin. %100 hacca git demiyor Allah. Yani gücünüz yetiyorsa bir kere hacca gidin yani hayatta. Ne demek burada? Ya da Allah bakıyoruz Allah Kur'an'da. Ayakların mı yok? O zaman namaz oturarak kıl. Zorlayıcı olmasın din yani. Rahatlayıcı olsun. Bu bizim hocaların yanlış anlattığı bir şeydir. Bana göre dini gönül olarak anlatalım. Çünkü bu gönül işi. Bu gizli bir iş. O yüzden insanlara de ki gönlün rahat olsun diye içki içme. Başın temiz olsun diye içki içme. Bizim zaten Bulgaristan'da gayrimüslim çok, daha çok var. %80'i gayrimüslim. Ve onlar İslam'ı televizyonda öğrenirler. Fakat bazılar ise aklını kullanarak okumaya çalışırlar ve gelip bize soru soruyor. Dinde şu neden yasak? Mesela domuz etten soruyorlar. Arabistan'da sıcak olduğu için mi sıcaktır, yasaktır? Yani dinin faydalı olduğunu mu diye düşünüyorlar, yoksa sadece imtihan olsun mu diye soru soruyorlar bize. Biz de diyoruz ki Allah'ın emrettiği bir şeyi biz Allah'a kendimi veririz, ona inanırız. Fakat bugün doktorlar bile domuz etinin ne kadar zararlı olduğunu açıkladılar. Ve diyoruz ki Amerika'da anaokullarda domuz eti vermek yasaktır. Ve böylece açıklıyoruz dini. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim.
Ya eyyuhel insanu ma garrake bi rabbikel kerim الذي خلقك فسواك فعدلك في أي صورة ما شاء ركبك صدق الله العظيم. Bəli, Osmanov'un söhbətlərini eşitdik. Bəzi qardaşımız çox gözəl öz fikrini din barədə buyurdular. Həqiqətən İslam dini bizim Peyğəmbərimiz Hazreti Muhammed sallallahu aleyhi ve aleyhi ve sellemin gətirdiyi din sülh dinidir, asanlıq dinidir, əminamanlıq dinidir. Təəssüflə olsun ki, informasiyada və Avropa ölkələrinin və Siyonistə bağlı olan vasitələr çox qaba və çobud bunu təqdim etməyə çalışırlar və əlbəttə ki, müvəffəq olmayacaqlar. Ulduzlar proqramının hər gün hörmətli bir qonağı olur, amma bugünkü qonağımız həqiqətən çox hörmətli bir şəxsiyyət, elmidə, əməldə səramətdir və başda dayanır. Onunla birlikdə tanış olaq. Öncə sizdən dəvət edirəm bir sujetə baxın. Sujetlərdə gördünüz, tanış oldunuz. Əlbəttə çox qısaca bugünkü proqramımızın qonağı Həzrəti Ayətullah Seyid Cəfər Mir Əzimidir. Elmidə, əməldə və xeyir işlərdə öncül olan və adlı sanlı bir şəxsiyyətdir. Çox gözəl proqramımız olacaq bugün inşallah. Hacı, çox xoş gəlibsiniz. Minnətdaram ki, bizim proqramın dəvətini qəbul edibsiniz. Öncə əziz tamaşaçılarla xahiş edirəm, buyurun. Həm söhbət olun, Ramazan barədə buyurun, neçə cümlə buyurasınız. Salamun aleykum. İnşallah mahi mübarək Ramazan sizə mübarək olsun. Allah Teala ibadətlərinizi, itaətlərinizi, ehsanlarınızı öz kərəminə qəbul eləsin inşallah. İnşallah. Mahi Ramazan Allah ayıdır. Mahi Ramazanın viladəti 15 bu aydı. Vücud-i nazənini İmam Həsən-i Müctəba əleyhissəlam 15-in ayın Mahi Ramazanında dünyaya gəlir. Anası Həzrəti Zəhradən Səlamullah əleyhədən. Atası Əmir-əl-Müminin Əli ibn Əbi Talibdən. Bu ayda, yəni Ramazan ayında Mahi Şəhadət də deyil ləbaya. Sən ağa Əmir-əl-Müminin əvvəlin pişivayı şiəyan-ı cəhan bu ayda şərbət-i şəhadət içdi. 19-cu gecədə o mərd-i pəlid bə
benami İbn Mülcem lanetullah aleyh Ağa Emir el-Mümininin fergi mübarekine zərbət vurdu. Bu ay ihsan ayıdır. Bu ay isar ayıdır. Bu ay kömək ayıdır. Peygamberimiz Hatem Enbiya Muhammedin el-Mustafa sallallahu aleyhi ve aleyhi ve sellem ahirin cüm'i Mahi Şaban'da bir dana qərra xutbə deyibdi. Qəd əqbələ ileykum şəhrullah bil bərəkəti və rəhməti və məğfirə. Və şəhrün indəllah əfzəli şuhur. Və şəhrün indəllah əfzəli şuhur. Əyyamuhu əfzəlül əyyam və liyalih əfzəlül liyali və saatu əfzəlül saat. Duitum fihi ilə ziyafətillah. Ay mənim bəndələrim, mənim bəndələrim, yəni Allahın bəndələri, Peyğəmbərin ümməti, Allah sizi bu ayda qonaqlığa dəvət eləyibdir. Ramazanın bu qədər ərzişi vardı ki, Həzrəti Musa Peyğəmbər Allaha ərz edir, Xudaya həl əkrəmtəli əhədən misləmə əkrəmtəni. Allah yerin üzündə bir nəfər vardı, məndən çox onu sən çox istəyəsən, əlaqın ola. Allah Teala buyurur ki, Musa necə? Deyir, əsmətəni kəlamək. Allah, sən məndən danışırsan, bu məqam-ı izzəti mənə veribsən, Musa deyir, kəlimullah idi. Xitab yetişir, ya Musa, İnneli ibadan fi ahir zaman vekremehum bi şehri Ramazan. Durudu Xuda sizlere ay aziz kardeşler, aziz bacılar. Allah'ın selamı sizlere, Mahi Ramazan'ın duaları sizlere inşallah kömək olacaktır. İnşallah. Düşmənlere inşallah piruz olacaksınız. İslam pərçəmi dünyada hər yerdə hərəkətə gələcək inşallah. Allah buyurur ki, Musa, əl-an ki mənlən danışırsan, sənlə mənim aramda 70.000 pərdə vardır. 70.000 pərdə. 70.000 pərdə vardır. Vəxti ki o bəndəm oruç tuta, ac qala, susuz qala, axşam Məğribdə iftar vəxti deyir, Allahümmə ləkə somtu, Allah sənə oruç tutmuşam. Allah sən verən ruzu ilə iftar edirəm, sən verən çörə ilə iftar edirəm, ağzım açıram. Çox təşəkkür açıram. Edirəm acaq, minnətdaram. Yaxşı duaya çatdır. Biz demək olar Bakı üfüqü ilə bir dəqiqədən sonra əzana çatırıq, əzana yaxınlaşırıq. Bakı üfüqü ilə mən burada istəyirəm ki, o hissi nəfəzsizlə, həm də seyidsiz, həm də alimsiz, buzurqvar alimsiz, 2-3 kəlmə dua buyurasız, biz azanı Bakı üfüqü ilə işləyik. Allahümmə əhdinə min indik, amin. Və fiz əleynə min fəzlik, vənşür əleynə min rəhmətik. Allah bizim ibadətlərimizi qəbul eləcənə. Amin. Allah bizi yaxşı bəndələrindən hesab eləcənə. Amin. Allah bizi əhl-i beytidən ayrı salma cinan. Amin. Allah oxuduğumuz Quranları, elədiyimiz ihsanları, Allah füqəralərin ki əllərindən tuturuq, bunları bizlərdən qəbul elə cinan. Amin. Allah bizlərə tövfiq ver cinan, kar-ı xeyridə bişitər iqdam eləyək. Füqəralə, zəfalərin əllərindən tutaq, yetimlərə Amin. Kömək eləyək. Allahlığın xatirini Allah müsəlmanları şiəyanə əmirəl mümini dünya və ahirət sərbuləndi eləcənən. Başı uca elə, amin. Müsəlmanları başı uca eləcənən. Amin. İslamın pərçəmin yuxara parcınan, kufrun pərçəmin sərnigun eləcənən. Bir rəhmətikə ya ərhəmər rahimin. Amin, ya Rabbəl aləmin. Hazreti Ayetullah Seyyid Cəfər Mir Əziminin bu gözəl duaları ilə qarşılayırıq. Azanı Bakı üfüqü ilə sizdən də iltimas duam var.
bu qulluq çalarınıza və xidmət edənlərinizə də dua edin. Allah qəbul eləsin.
İlahi, mənə ibadətin ədəblərini öyrət ki, sənə ibadət etməyə zəmin yaradım. Səni yad etdiyim və adını zikr etdiyim zaman dünyanı unudur və bihudə işlərin heç biri xatirimə də gəlmir. Nə gözəldir hər bir günüm sənin mübarək zikrinlə olsun. Ondan da gözəl odur ki, səni xatırlayanları sən də xatırlarsan. Məni azğınlığın zülmət qaranlığından qurtar və öz xəlvət mərifətinlə mənə pənah ver. Böyük Allahın adıyla və yadıyla əziz hörmətli tamaşaçılar, salam, hər vaxtınız xeyr olsun, oruz namazınız qəbul olsun inşallah. Ulduzlar verilişinə baxırsınız, 0098 903 925 2780 bizim verilişimizə aid olan nömrədir. Əziz hörmətli tamaşaçılar, lütfedin. Ramazan ayına aid olan şəkil, video və başqa materialların yayımlanmasını istəyirsinizsə, bizə göndərin. Instagram aydımız da ulduzlar ortaq xətt 2017. Çoxlu yazılar, mesajlar bizlə olubdur. WhatsApp vasitəsilə Bakı şəhərindən son nömrə 15-12 salam. Axşamınız xeyr olsun, oruz namazınız qəbul olsun. Minnətdaram və bir başqa. Salam əleyküm, Lənkərandan salamlayırıq. Allah tutulan orucları, qılınan namazları qəbul etsin. Hörmətlə, Rasif qardaşımız, son nömrəsi 2491. Çox minnətdaram, təşəkkürlər. Yenə də sizin mesajlarınızı gözləyirik. Buyurun, aynı təşəkkür edirəm, cənab Moyun qardaşımız virtual şəbəkədən bizlən əlaqəni və siz əziz tamaşaçıların göndərdiyiniz mesajları və sujetləri bizə hazırlayır və efirdə onları yayırıq. Məhzərində olan qonağımız böyük ali cənab, böyük alim, Cəlilül Qədr alim, Həzrət Ayətullah Seyyid Cəfər Mir Əzimidir. Ki onun söhbətləri ilə qısaca Ramazan barədə dinlədik, amma icazə istəyirəm öz məhzərindən mən qısaca bir məlumat verəm. Həzrət Ayətullah Miyanə şəhərindəndir, Təbrizin Miyanə şəhərindən. Uzun müddətdir ki, Qum şəhərində elm və təhsil ilə, din təhsili ilə, tədris ilə, dərs deməyi ilə tələbələrə məşğuldur. Həzrət Ayətullahın bugünə qədər təlifatı 50-dən keçibdir. Müxtəlif sahələrdə təlifatı vardır. Və xeyr işlərdə, əməl işlərdə, o cürədə ki, sujetdə biraz bundan qabaq gördünüz, müşahidə etdi. Çox öncüldür, əməl sahibidir. Çoxlu xeyriyyə işlərdə hacağa banidir. Və o cümlədən çoxlu xeyriyyəçi adamlar, onları ki, varları var, dövlətləri var, Hacağa ilə bağlıdırlar və Hacağın vasitəsilə pullarını din yolunda, demək olar ki, Allah yolunda xərcləyirlər. Tibb mərkəzləri, onlarca məscid və həmçinin bir çox gəncin evlənməsinin cehiziyyəsini və mali yardımını Hacağanın başçılıq etdiyi müəssisə təmin edir. Biz inşallah bugün Hacağana söhbətimiz çox olacaq. Mən sizdən istəyirəm ki, inşallah diqqətlə qulaq asasınız və görəsiniz ki, o maliyyə vücuhat yaxud infaqlar ki, Allah yolunda olur, nə böyük səmərələri olur. Hacağa minnətdaram bir daha ki, bizim proqramın dəvətini qəbul edibsiniz. Biz proqramın vaxtının az olduğuna görə
Mən xahiş edirəm infak barəsində, Allah yolunda infak barəsində sizdən bir neçə cümlə işi də xahiş edirəm, buyurun. Bismillahirrahmanirrahim. Mən də təşəkkür edirəm ki, bu bəxti bizə verdiniz. Ta əziz qardaşlarımızla və bilənlərlə söhbət edəyəm. Qur'an-ı Məciddə vardır ki, Allah buyurur ki, Mən zaə bil həsənə fələhu əşrə əmsalıha. Hər kəs Allah yolunda bir tümən xərc eləyə, Allah ona 10 tümən bərəkət verər, 10 bərabər bərəkət verər. Hər kəs bir qədəm götürə, dərrah-ı fəqir, biçarə, müstəməndan, yoxsul, ya məsələn bir dənə müsəlman qardaşının bir müşkülü vardı, onu açır, idarəcatda, qeyridə, Beləxərə bir telefonla, vasitə ilə, köməkli eləyə qardaşına, müsəlman bacısına, müsəlman qardaşına Allah Taala hər qədəminə 10 qədəm səvab inayət elər. Ayrı ayədə vardır ki, Məsəlüllezinə yünfiqunə fi səbilillah Kəməsəli ən həbbətin ən bətət səbə sənabil Və fi kulli sümbilə mətə həbbə Allah əkbər Allah buyurur ki, Onlar ki, Allah yolunda xeyri şərəc edirlər, ehsan edirlər, kömək edirlər. Məxsən, mahi rəməzan, mahi rəhmətdir. Allah orucu vacib eləyibdir. Buna görə ki, mərdum aclığın bilərlər, görərlər, aclar nə çəkir, yoxsul qardaşlar nə çəkirlər. O yetim saxlayan bacılar, analar ki, axşam süfrə salırlar, Sıfralarının başında dədə yoxdur, yetim balalar oturubdur. Görələ yetim nəvazlıq Allah yanında nə qədər ərisi vardır. O da Allah buyurur ki, onun məsəli bir dənə həbbə gəndümdir. Allah o bir həbbədən 7 dənə sümbül gövərdir. Hər sümbülündə 100 dənə buğda dənəsi vardır. Yəni nə olar? Hər həbbiyə 700 dənə, hər həbbiyə Allah 700 bərabər bərəkət verir. Ondan Allah buyurur ki, Vəllahu zaifü, əgər xudavənd istəsə, bişdər əz 700 bərabər bərəkət verəcəkdir. Vəlizə zühur imam zəman ruhi ləhülfida, bərəkat asımanı bə məqə gələcəkdir. Bərəkat zəmin həmin 700 bərabər bəlkə bişdər olacaqdır. Əslən, fəqir beçara tapılmayacaqdır. Mərdüm xumçuların, zəkatların alacaqlar cinlərinə dolanacaqlar. Fəqir tapalar. Fəqir tapılmayacaqdır. Əlan da əgər mərdüm hamı xumçun verərlər, zəkatların verərlər, rədd-i məzalim verərlər, dəstri kömək eləyərlər, Əlan da yerinizündə bikar və fəqir kəm tapılar. Əfradi vardır ki, vəzə darayı qarun və harun var idi. Vəli, bu cür qızlar içə əlan əziz qardaşlar, əziz bacılar görürlər. Biz ildə neçə yüz dənə ərustamadı yetimə cəhiziyə verir qumda. Müsəlmanların köməkliyi ilə, xəyirlərin köməkliyi ilə. Bir də rüfəqələr vardır, ehsas-ı vəzif edirlər. Qeyr əz xums, bunlar içi biz veririk, tazə xums-ı zəkat dəyirə. Bunlar təbərrüən, hidiyədirlər. On vəxt, qız xanım vardır ki, yetimdir. 2 il, 3 il əqbəstə qalıbdır, dədə yoxudur. Nişanlı qalıb. Nişanlı qalıbdır. Bunları biz... Şinasarlıq edirik, müəssisəyi, xeyriyyəyi Həzrətə Əbəlfəz qumda biz təsis eləmişik, səhvdə vermişik. Ələn bu müəssisə neçə və dəha məhcid düzəldibdir, dəha kitabxana yola salıbdır. On vəxt kitabahayı ki, mən özüm yazmışam, kitabahayı məzhəbi, hüquq-ı valideyn, əvvəlin kitabı məhcidi müqəddəsi Cəmkəran, bəd əz 1200 sal, Bəndə mən yazmışam Və məhcid-i müqəddəs özü, Cəmkəran özü çap edir Mən hediyə eləmişəm məhcidə
Bu məscidi əzəmətin mərdümə müsəlmanlara məlum olunubdur. Buranın əzəməti, cəlaləti çox böyükdür. Əziz qardaşlarımız, bacılarımız gəlsinlər bu məscidin görümünə, bu məscidin ziyarətinə. Balatər əz bu Həzrəti Məsumənin ziyarətinə xahiş edirəm gəlsinlər. Ki Həzrəti Məsumənin ziyarəti səvabı hezar şəhid, hezar umrə, hezar həcc vacib. Yəni səvabı ziyarəti İmam Rıza varıdır. Həzrət Rıza buyurub, mənzar əl-məsumətə beqom, kəmənzarəni, hər kim məsuməni qumda ziyarət eləsəm, səvabı həmanəndir. İmam Rızadır ki, Xorasanda ziyarət edir. Çox təşəkkür edirəm, Hacı ağa. İnşallah ki, tezliklə bu ziyarət hamımıza qismət olsun. O cümlədən Azərbaycan xalqının həqiqətən Həzrəti Məsumə sallallahu əleyhi və ağa İmam-ı Zaman əleyhissalamın məscidinə xas məhəbbətləri var. Topluca və demək olar ki, qrupa şəklində gəlirlər ora mütəmadi və inşallah ki, oradan daha artıq bəhrə aparacaqlar. Hacı ağa, Cəmkərəndən danışdım, müqəddəs məscidi Cəmkərəndən və buna da işarə elədi ki, birinci əsas kitabı o barədə Hacı ağanın təlifidir, bu bizə fəxridir. Hacı ağa Seyid Cəfər Mir Əzimi və inşallah ki, tezliklə o kitabın tərcüməsini inşallah biz hazırlayaq Azərbaycan və Rus dilində inşallah əziz qardaşlarımız üçün. Sizdən dəvət edirəm ki, cümə gününü dalda qoyduq, ürəklərimizi bağlayaq Cəmkərənə və bir gözəl klip vardı, yenə siz göndəribsiniz, onu birlikdə dinləyək. Gözlür sənin ədalətini bilir Ədalətini bilir Hamı istir görə şidaətini bilir Səni zəhra aman duyab nələsən Elə qismət bizə ziyarətini bilir Nə olar ay şərəfli rəhbərinin Səni görsün bu qəmli gözlərimiz Qara bayraqlara yazaq ağacaq Ki gəlibdi Hüseynə Assalamu alayka ya baqiyyat Allah fil arz bi abi anta wa ummi ya imam ar-rahma bi abi anta wa ummi ya sahib az-zaman atam anam sənə qurban ya sahib az-zaman həyatımızda çox çətin anlar yaşayırıq İslam həqiqətən din məzlum qalıb və təəssüflə İslam dünyasında o adamlar ucadan səslərini ucaldırlar ki, İslamdan heç nə bilmirlər, düşmənlərlə əl bilorublar və məzlumlar hamısı səni səsləyirlər bütün ölkələrdə. Ümidləri sənədir, xüsusən şiələrin yaralı ürəkləri həmişə sənlə birlikdədir. Ya sahibəz-zaman, bu gündə ya sahibəz-zaman sənin nəslindən olan bir Əziz və hörmətli şəxsin məhzərindəyik, qonağımızdır Həzrəti Ayətullah Seyid Cəfər Mir Əzimi. Hacı ağa, Cəmkərən barədə o kitaba da işarə etdiniz.
xahiş edirəm, elə yeri gəlmişsən, siz Zəmkəran barədə bir neçə kəlmə buyurasınız. Miadgah-ı mərdüm danast Zəmkəran, həngamə-i qiyamət-i kubrast Zəmkəran. Gər etibar qum tu bepursi zəhli dil, pasuq çinin dəhənd ki peydast Zəmkəran. Haşa be mən ki qüyəməş əz kəbə bərtər əst. Gər kəbə nist, kəbə dilhast Zəmkəran. Bu şeri düçdür, bahir deyibdi. Racib Zəmkəran əvvəlin şiirdi. Deyir, haşa be mən ki deyəm, Zəmkəran Məkkədən balatərdi. Nə, Məkkədən balatər deyir. Amma haşa be mən ki qüyəməş əz kəbə bərtər əz, gər kəbə nist, kəbə dilhast Zəmkəran. Rivayət varımızdır Həzrəti Əli əleyhissəlamdan. Vəsər Yəmaniyə buyurur ki, qumda qətə zəmin vardı, bir qətə yer var, orad məhsid olacaq binam Zəmkəran. Ağa Əmir Əl-Müminin 1300 çənd sal piş, 1300 il bundan qabaq, bu məhsidin xəbər veribdi Zəmkərandan. Ağa İmam Zəman ruhi ləhül fida buyurur, fəmən səllahuma fəkənnəma səllafi betil ətik. Hər kəs bu iki rəkət namaz için namazı İmam Zəman sayılır, hər rəkətində 100 dənə, 100 dəfə gərək deyəsən, İyyakən nə'budu və İyyakən nəstəyin. Bu iki rəkət namazı hər kim bu məscidi Zəmkəranda qılsa, kəənnə Allahın övündə Məkkəyi müəzzəmənin içində qılıbdır. Yəni, fəkən namaz səllafi betil ətik. Bu məscid görməlidir, qardaşlar, bacılar, əzizlərim, gəlin quma. İnşallah dua edin. Mən bir dənə zahir sərə, böyük zahir sərə başlamışam qumda. İnşallah Allah köməkliyinlə, İmam-ı Zəman təvəccühünlə, müsəlmanların köməkliyinlə, inşallah bu zahir səranı bəlkə tez qutaram. İnşallah. Hər vaxt quma gəlsiz, qədəmimiz, gözümüz üstə. Çox sağ olun. Gələsiz zahir səradan, müftü Məccani. İnşallah. Dər məhzərizdə olaq. Beşərtin ki, inşallah tezliyizdən köməkli yoluna. İnşallah. İnşallah tamam eləyək bunu. İnşallah. Minnətdarım. Məşəddə də zahir sərə şuru eləmişik inşallah. Bə ümmidi xuda. Hacı ağa çox gözəl xəbər verdilər. Həm qumda, həm Məşəddə zahir sərə tikilməkdədir. Siz əziz tamaşaçılar, hər yerdə, hər halda əziz şiələrimiz ki, vəziyyətləri xoşdur, eləyə bilərlər bu işdə də, xeyir işdə də şərik olarlar. Müəssisəyə Əbülfəzl, Həzrət Əbülfəzl əleyhissalam, salamullah əleyh, Qum şəhərində vardır. Hacığa ona başçılıq eləyir. İnşallah ki, siz də şirkət edəsiniz. Cənab Əşqriz, biz Həzrət Ayətullah Amilinin söhbətlərinə baxacaq. Bəli, ona baxacaq. Bir neçə dəqiqə inşallah sonra da Hacığanın söhbət eləyəcək. Buyurun. Bismillahirrahmanirrahim. İnsanların həqqi Allahın boynunda budur. Allah-u Teala hər şey ki, bəşəri böyüdər, tərbiyyət elər, gözəl ehsas yaradar, gözəl əvatif yaradar, gözəl zayiqə yaradar, ali ləzzətlər düzəldər. Allah-u Teala onları insanın həqqində yerinə yetirə. Ona görədir ki, Allah din yollayıbdır, kitab yollayıbdır. Ona görədir ki, Allah-u Teala 124 peyqəmbər yollayıbdır. Ona görədir ki, oruçdur bizə vəz eləyibdir. Oruçdur buna görədir, oruç buna görədir ki, biz ağırlıqlarımız tökülə, yamaqlar tökülə. İnsan nə qədər yamağı çoxaldı, aşağı gedəcək. Nə qədər yamaqlar töküldü, yuxarı qalxacaq. Üləmanın biri deyir, mənə həkim dedi, düktür dedi, 40 gün qəza yeməyəcəksən, su içəcəksən. Deyir, 40 günün başında, kuntu əhus su kəndi fovq aləm. 40 günün başında esas elədim ki, elə bilim, mən fovq aləməm. O deyir, oruçluqdan məhrum olan çox bətər məhrum olur. Oruç tutmaqdan, namazdan məhrum olan bətər evi yıxılıbdır.
rivayette var. Allah istəyirsiz biləsiz ki, Allah istəsə birin vıra, nə cür vırar. Rivayette var ki, dünyaya bələşsə bir dənə alim, Allah istəsə onu vıra, namazın ləzzətini onun zayiqəsindən götürür. Əcib budur ki, rivayette var. Elə ki, İmam Hüseyin ağa tüşdü, qovdalı gətirdi Kərbəlada. İmam Hüseyin ağanın mübarək başın bədənindən ayırdılar. Nu diyəmin bətnam ilə ərş. Ərşidən bir nida qovzandı. İndi Allah istəyir, bu ümməti qarqış eləyə. Bu ümmətə lənət oxuya. Allah-u Teala istəyir, bu ümməti vıra. Nə cür vırsın? Desin, balı əlindən alacaqam, malı əlindən alacaqam. Səhv bədən nüqə əlindən alacaqam, yox. Gövdən nida gəldi. La vaffəkəkumullah nisumin vəla fitr. Ay ümməti Peyğəmbər, Allah Hüseyindən sonra sizi müvəffəq eləməsin. Nə oruç tutmağa, nə fitri dərk elə məxlığa. Gör, nə hesab var fitri dərk elə məxlıqda, oruç dərk elə məxlıqda. Ki Allah-u Teala istəyib Hüseyinin qatilin vıra, bu cür vırayız. Həzrət Rüya Allah'ın dostun da müvəffəq olmazlar. Nə oruç tutmağa, dərk elə məxlığa, nə fitri dərk elə məxlığa. Və bir də nə bir cümlə ərz eləyəm. O da budur ki, oruç tutan, orucu yiyən gözləri aydın olsun. Getdi Hüseyinin qatilinin səhvlərinin səhvində dayandı. Bunun böyük bir dənə məsəci var. Çox böyük məsəci var bu sözün. O da budur ki, mənəviyyatdan biz məhrum olsuq, bətər bizi vırıblar. Biz öz dolanışımızda hesab açaq. Böyük mənəviyyata. Namazı şəbdir, gecə namazdır, giləysən, gülməysən, namazı cümləyə gedəysən, getməysən, Qurana hesab açıbsan, açmayıbsan, Quranla mənussan, mənus görürsən, cəmaat namazında varsan, yoxsan, inşallah Allah-u Teala bizi bu əzəmətli, fərhəngi, mədəni hərəkətlərə, dəyərlərə müvəffəq eləyə. Böyün Ulduzlar proqramında böyük alimlərin məhzərində olduq. Həzrəti Ayətullah Seyyid Cəfər Mir Əzimi studiyadadır. Həmçinin Ayətullah Amilinin söhbətlərindən, Seyyid Həsən Ağanın söhbətlərindən bəhrə aparırıq. Nə gözəldir. Həm Seyyiddilər, həm də ali dərəcədə elmə və fiqhə və maarifə və Əhl-i Beyt Əleyhimussalamın demək olar ki, maarifini yayanlardandılar. Çox şükür edirəm Allaha görə, bu nemətə görə ki, bizə tövfiq verdi bu böyük alimlərin məhzərində olaq və bu proqramı sizə təqdim edək. Hacı Seyyid Cəfər ağa, mən bir istəyim var sizdən. Bu barədə söhbət buyurasınız ki, o mali cəhətdən o zatlar ki, bizə borcdur bir müsəlman kimin, bir şiə kimin. İki üçünə sözlərinizin ortasında işarə etdiniz. Biri xumsüdür, biri zəkatdır, biri rəddi məzalimdir. Bunların o əhəmiyyəti barəsində rəvayətlərdən məsləhət görsəz. Buyurun. Xub, ayəyi Quranlarımızda ki, Allah özü buyurur ki, Quran-ı Məcidində 6 dənə tayfə və istilah innəmə qənimtum min şeyin fə innə lillahi xumusə. Əvvəl Allahdır. Vəli Rəsuli, Rəsulü Xuda. Vəli Zilqurba, Vəli Yətama, Vəli Məsakin, Vəbni Səbi. Onlar ki, xumsu vermirlər, dərvaqı Allaha nisbət təvəkkülləri kəmdir. Sün Allah bərəkət verəcəkdir. Əgər xumsu versələr, İmam Rıza əleyhissəlam buyurur ki, xumsu vermək kilidir, rizqüvüzdür. Yəni, ruzunun açarıdır. İstəsən mal sənin ruzun, bu deyir kələm varundur. Əgər bunun xumsun verəsən, Allah min er belə verəcəkdir sənə. İnsan gərək hər qarxı Həzrəti İbrahimi Xəlilullah münacat edirdi. Ərz edir Xudaya, xub İbrahim Xəlilullah idi, Musa Kəlimullah idi, bizim Peyğəmbərimiz Xatəmül Ənbiya Muhammedin el-Mustafa sallallahu aleyhi ve sellem Həbibullah idi. Vəxti ki dedi, Allah tərəfindən xitab gəldi, İbrahim nə eləyibsən? Həl nəsərtə məzlumən? Ayə bir dənə məzluma da əlindən tutubsan? Həl səqeytə ətşanən?
aya bir aca da çörek veripsen, bir susuza da su veripsen, her kəseyte üryanen, aya bir nefer libası olmayana da libas giydiripsen, əgəllən elə dəsti dövüm libasından veripsen o bacun, o kardeşin ki, libassızdır, ildə bir dəfə libas ala bilmir, onda libasını əvəz eləyə. Yəni, məlumdur ki, Allah yanında bunların ərzişi vardır. İnsan Allah verən malından öz qardaşlarına, bacılarına, yoxsullara, qonşulara, məxsusən ərham. Əlan Mahi Rəməzandır, axşamlar iftar edirik. Nə olar ki, əmimiz, dayımız, bacımız, xalamız, beysiraf hamillərimiz ki, ərham edir. Siley rəhim ömrü çoxaldar. İhsan eləmək malı çoxaldar. Nə olar ki, bir iftar ki pişiririk, biraz cana da o qonşumuza göndərək. Hətta Həzrət buyurur ki, həddəl məqdur əgər bir nəfərə iftarı verə, kənnə Həzrət Adəmi iftara veribdir. Əgər neçə nəfərə iftarı verə, mislin ki, ənbiya və oğliyaları iftara çağırıbdır. Bir dənə xurmanı hətta vardır ki, yarı bölcünən, iki nəfər qardaşa bacıya vercinən. Qoyurlar, sənin malunla iftara oruçlarını açsınlar. Əzizlər, Mahi Rəhmət, Mahi Bərəkətdir bu ay. Bu ayda ihsan edin. Bu ayda fıqəralarının əlindən tutun. Vəlizad deyirlər ki, fitir günü, namazı eydi fitri ki qılsan, qəbləzan ki namazı qılasan fitri rədd eləcilər. Yəni, əvvəl füqəraya əllərindən tutcunan, acları tox eləcilən, yoxsullara yetişcilən, zindanda olan qardaşlar ki, əmdi birin vırmayıblar, vəli biləxərə iştibahən, zindana girifdə bedihidirlər, vərşəst olublar. Həbsə düşüblər. Ki, əlan bizim İran-ı İslamidə, əlan o gün rəhbəri mənzəmi inqilab köməkli elədi, məraziyə köməkli elədilər. Müsəlman qardaşlarımız, şiyələrimiz bazarda köməkli edirlər. İldən neçə min dənə, ya neçə yüz dənə beysirə zindanlılar ki, əmdi deyirlər. Yəni, qətlə surət verməyiblər, əmdi, yəni qətl surət verməyiblər, oğurluq eləməyiblər, bunlar vərşişə soruqlar, xəta eləyiblər, boşluymuşlar, çəh veriblər, eləyə bilməyiblər, pərdaxt eləyirlər, gedirlər zindana. Bunların da arvad uşaqları gecələr iftar eləyəndə gözləri yoldadır, dədələri gələ, sərpərəstləri gələ, bunları azad eləməkdir, Allah yanında böyük savabı vardır. Biz əlan Miyanada bir dənə bimaristan düzəldirik ki, 50,000 metr zəminəşi. 50,000 metr yeri də ağır. Bu bimaristan 42,000 nəfər cəmiyyətdir. 3 dənə otaq fəqət 60 il bundan qabaq düzəlibdir. 89 Rusdadır. Orada biz külüncün 2 il bundan qabaq vurmuşuq. İndi işlənilir. Əlan işlənir, əlhəmdülillah. Lütf-i ilahi, əlan ola gərək, təçhizat alına. İnşallah. İnşallah. Hacı abi, minnətdaram. İcazə versəz, bizim bir reportajımız da var. Görək, bugünkü reportajımız nədir? Sonra bir hissədə mənim Hacı abinə söhbətim olacaq. Buyurun. Öz növbəmdə Rəməzan ayı tamam müsəlman cəmaatlara və həm vətənlərimizə təbrik çərciləyəm və hamısına can sağlığı arzuləyəm və ümidvaram ki, hamısı səlamətdə olalar və eləyə bilələr oruçluq ayında bu fərziyyə dinlilərin əda eləyələr. Bəzi işlərdə görürsünüz, həm çörçük görürsünüz, çörəkxanada istinin qabağında çörək pişirmək və oruc ağzında vaqən çətin və taqat fərsad. Və bu yoldaşlardan da vaqən mən təşəkkür eləyəm ki, bu mərduma bu işlərdə kömək eləyir, çörək pişirirlər, ta eləyə bilirlər, ta ibadətlərin də nəfəsən əncam verirlər. Oruçluq ayı yaxşıdır,
Həm insanın bədəninə yaxşıdır, həm elə müsəlman gələk oruç tuta, namaz qıla vəxtində. Dərdim bu çörəkçilik də özünüz biləyirsiniz istinin qabağında və Allah iş uğurlarla çox fərq eləyik. Bizim üç cürə çörəyimiz var. İşli vururuq, sadə vururuq, küncüt diyorlar. Bizim sadələrimiz 500 mən olar. Sadələr 500 mənə veririk. Bizim məğzlarımız vardır, şokoladı, xurma idi, həlva idi, onlar da 1000 mən. Çox çətin şuğuludur. Sübh saat 5-dən durarıq, saat 12-əcəd işləyirik, çox zəhmət çəkərik. Bir də nahardan sonra gələrik 3-dən, ta axşam azan-azad işləyirik. Mərduma burada xidmət edərik. Əvvəldə xəmir salınır, ta inki xəmir biraz acıya, bəd onu kündələyirik. Kündələyəndən sonra gəlir, yayılır. Yayılandan sonra ki, gəlir mizikarın üstünə. Burada başlayırıq, yumurtalayırıq, yumurtayandan sonra qələmləyirik, bəd ferimizi qızdırırıq. Əziz tamaşaçılar, Ruzat proqramının axır dəqiqələrdir. Moin qardaş, sizlə birlikdəyik. Buyurun. Əziz tamaşaçılar, son nömrə Bakıdan 0445 Məhəmməd qardaşımız Bakıdan istəyiblər ki, verilişdə yayımlanan itemlər inşallah WhatsApp vasitəsilə paylaşıla. Baş üstə minnətdaram Məhəmməd qardaşımız və Zeynəb xanım Bakıdan salam Hacı ağa, xahiş edirik. Bizim salamlarımızı xanım Məsuməyə çatdırasız. Allah sizi var eyləsin. Dua eləyin, qardaşımın uşağı olmur. Zeynəb xanım Bakıdan. Çox minnətdarım. Düz, həqiqətən müraciəti çox xoş olubdur. Həm alim məhzərindəyik, həm də seyyiddir. Cəddi buzurqvarlarından inşallah sizi istəyəcək və tələb eləyəcək. Həm də Həzrəti Məsumə Səlamullah Əleyhanın məhzərinə şərəfiyyəb olacaq. Hacı, bizim vaxtımız qalmadı. Mən məscid barəsində istəyirdim sizdən sual eləyəm. Təəssüflə, vaxtımız yoxdur. Bir dəqiqə vaxtımız var. Axırda sizdən bir dəqiqə həddində tövsiyə, nəsihət, məsləhət eşidək və xudafiz deşək. İnşallah. Mən bəna məscidən bənəllahu ləhu beytən fil cənnə. Hər kəs bir məscidi düzəldə, Allah qiyamətdə ona bir dənə yaxçı həyət verəcəkdir. Behişdə inşallah. Hətta bir nəfər bir məsciddə düzəlmədi eləyə bilər ki, bir dənə çıraq qoysun, bir dənə fəş versin. Beləxərə məsciddən mənzur budur, yəni kömək bir məscid eləsin. Ümidvarəm inşallah, o bacı ki, sifariş eləyib dua eləyəm, mən qol verirəm əziz qardaşlarıma, əziz bacılarıma, əziz biniyəndələrə. Hərəm Həzrəti Məsumiyyə ki, mən hər gün tofiq varım inşallah bu həmrəftə gedərəm. Əvəzi siz bacılar, qardaşlar, əzizlərimiz, müsəlmanlar bir dənə əmmənin zərihindən ziyarət eləyəm və sizi də dua eləyəm. Təşəkkür edirəm. Allah o xanıma da inşallah yengiləcən və həqqiz. Şəhidi bu Mahi Rəməzan, əmir əl-müminin bir dənə inşallah övladı, salihi, müsəlman-ı şiə əta eləsin. Amin, ya Rəbbəl-aləmin, əziz tamaşaçılar, sabaha qədər.